Bu gün siyasi sahədə çox geniş miqyaslı islahatlar aparılır. Deyə bilərəm ki, müstəqillik dövründə miqyasa və nəticəyə görə bu günə qədər islahatların bu səviyyədə aparılması müşahidə edilmirdi. Bunu Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalətvəliyev administrasiyada video-konfrans formatında keçirilən Siyasi Dialoqun Azərbaycan Modeli adlı ilk görüşdə bildirib. Ölkənin qabaqcıl ali təhsil müəssəələrinin Azərbaycan Milli Elmlər Akademiyasının müvafiq institutlarının rəhbərləri Mütəxəssislərin iştirakı ilə keçirilmiş tədbirdə Ədalət Fəliyev ölkə rəhbərliyi adından alim və mütəxəssisləri salamlayaraq, Azərbaycanda aparılan sistemli islahatlar, o cümlədən dayanıqlı demokratik ənənələrin formalaşmasına xidmət edən siyasi dialoq məfhumunun təşviqi istiqamətində görülmüş işlər haqqında geniş məlumat verib. Siyasi prosesləri müxtəlif aspektlərdən tədqiq edən alimlərlə açıq müzakirələrin təşkil olunmasını yüksək qiymətləndirən administrasiya rəsmisi siyasi dialoqun təşviqində, xüsusilə ölkədə dialoq ənənələrinin formalaşmasında alim və tədqiqatçıların əvəzolunmaz rolunu vurğulayıb. Siyasi dialoqun fəlsəfi, sosial, iqtisadi, tarixi və digər təzahür formalarının müəyyənləşdirilməsi istiqamətində mövcud fəaliyyətin daha effektiv olduğunu qeyd edib. Alim və mütəxəssislərlə ilk görüşün məsvətən müharibəsində qazanılan qələbədən sonrakı dövrə təsadüf etdiyini əlamətdar hadisə kimi qiymətləndirən administrasiyanın şöbə müdürü Prezident İlham Əliyevini fikrini səsləndirib. Stat müharibədən əvvəl ölkəmizdə yeni bir siyasi İlim yaranmışdı, müsbət iqlim. Çünki bizim hamımızın bütün vətənpərvər qüvvələrin bir amalı var idi. Torpaqlarımızın işğaldan azad edilməsi biz Azərbaycan iqtidarı bunadən nail olduq. Bu gün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirməyi vəzifəsi durur. Statun sonu. Dialoqun Azərbaycan milli mədəniyyətinə məxsus keyfiyyətlərdən biri olduğunu yadasalan natiq ölkəmizdə əsrlər ərzində formalaşmış tolerant və multikulturalizm mühitinin qorunmasının vacibliyini də qeyd edib. Kontekstin inkişafı itrilər hək mövcud istiqamətdə Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva tərəfindən görülmüş işlər haqqında məlumatlar tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Sonra tədbirdə iştirak edənlər məruzələrlə çıxış ediblər. Tədbirə yekun vuran administrasiyanın rəsmisi prezident İlham Əliyevin hakimiyyət tərəfindən atılan addımlar, siyasi dialoqun başlanması və müxalifət partiyaları tərəfindən buna müsbət reaksiya verilməsi müstəqillik dövründə tam yeni vəziyyətin yaradılmasına gətirib çıxarır. Müstəqillik dövründə bu sahədə heç vaxt belə müsbət mənzərə müşahidə edilmirdi fikrini səsləndirərək bildirib ki məhz dövlətimizin başçısının siyasi iradəsi və demokratik dəyərlərə sadiqliyi nəticəsində ölkəmizdə dialoq mühiti inkişaf edib